günde 100 yıl qulluq etsəm ulağa, yekələr, kökələr nər ola bilməz. Hər yetən amara, hər yetən qada İgid ola bilməz, ər ola bilməz. Dövran səninkidir, böhtandır, haqqa. Amma unutma ki, ay qoca baqqal, döyüş meydanında ən yekə çatqal pələng ola bilməz, şir ola bilməz. Yaşa qardaş, yaşa. Ay sıcayət, ay sıcayət, kim ki zar-zar-zarıyır, nə özünə, nə özgüyə yarıyır. Ax saqqal, valla gün çıxanda pıxarlanır, quruyur. Hər axan sızqa kür ola bilməz. Hər axan sızqa kür ola bilməz. İnsanın gözəllik sifasıdır. Bəli, qocalıq sifasıdır. Bəli. Amma Cavanşir müəllim bu şeiri bir flit yazıbdır. Soruşublar ki, Cavanşir müəllim bu şeirin arxasını niyə yazmadı? Ey vay zalim uşağı zalim. Qorxuram yazam, bu bir flit şeiri qüvvədən zalar. Yazdı ki, dodaq deyil zirvələri qarsızdır. Qayaları laçınsızdır, sarsızdır. Ağarmasan deyəcəklər arsızdır. Ağar inən ay saçları babandır. Və bunun arxasına bizim elimizin, obamızın gözəl müğənnisi, gözəl qardaşımız Çingiz Əskifaranı yazdı. Çingiz qardaşımız yazdı ki, hələ bana təzə-təzə hüş gəlir. İllər ötür, yaş üstünə yaş gəlir. Kimlə qara, bana ağ saç xoş gəlir. Ağar inən ay saçları babandır. Cavanlıqdan qocalığa səfərdir. Qara oldu, ya ağ oldu, nə fərqdir. Qaçqın kimi çəkirəmsə bu dərdi. Ağar inən ay saçları babandır. Darağa bax, güzgüyə bax, dara bax. Ağ saqqal, yarısı ağdır,
yarısı da Qarabağ. Yad əllərdə inildir Qarabağ. Ağar ilə ay saçlarım aman. Çingiz Musa çox çəkibdin ağzını. Qatırıqdın baharını, yazını. İndən belə çal. Qocalıq sazını. Ağar ilə ay saçlarım aman. Ağar ilə ay saçlarım aman. Allah var ya sen. Her yerden gir ama ben zıplam. Zıplam. Sararmış sararmış ambarsız bana dönmüşem. Bir kimsesiz çürüşana dönmüşem. Kanamayın gözüm sensiz kanamdır. Kanamayın gözüm sensiz kanamdır. Aman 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 a